Gününüz xeyir olsun. Evdarın mətbəxində xoş gəldik. Sizincün tez başa gələn smitdən hazırlanan qəlyanaltı bişirəcəm. Bunun üçün bizə nə lazımdır? Əvvəlcə ərzaqları sayaq, sonra isə keçəy hazırlamağa. Bir ədəd smit götürəcəyik, bir ədəd yumurta, e, Holland pendiri, 100 qram kolbasa, farsasa bir neçə dilim, belə deyək, duz, istiot və bir çaq lazım olacaq. Əvvəlcə smiti qabanın içərinə əlavə eləyirik. Sonra əlcəklərimizi taxıb başlayırıq işimizə. Kalbasanı kiçik dilimlərə kəsirik. Bir neçə dilim, mən düşünürəm ki, yeterli olar. Sonra əlavə edirik. Tavanın, yəni smitin içərinə bax bu qaydada. Ondan sonra bir yumurtanı sındıracağıq. Onun üzərinə əlavə eləyirik. Sobaya bir az bitki yağı çox az miqdarda. Ə e, bəlkə e, siz yağı da çox sevirsiniz, onda kərə yağı da əlavə edə bilərsiniz, ancaq mən düşünürəm ki, bizim e, sağlamlığımız üçün bitki yağından istifadə etsək daha yaxşı olar. Və e, tavamızın ağzını örtməliyik ki, burda bizim e, ismitin içərisindəki yumurta tam bişsin. bucə. Sonra servis etmək üçün bir neçə yarpaq şüyüd götürəcəyik. Yəni servis etdikdən sonra dekor üçün bir ədəd pomidor o da bizim qəlyanaltını dekor etmək üçün lazımdır. Həm də düşünürəm ki, səhər qəlyanaltısında nə qədər çox tərəvəz isək, o qədər də faydası olar. Belə və baxaq görək bizim e, burdakı qalyanağtımızın vəziyyəti necədir. Hardasa e, 5 dəqiqə müddətinə mən düşünürəm ki, artıq bizim e, qalyanağtımız hazır olacaq. Zövqə görə iyot əlavə eləyirik, tuz, iras. Nə demək olar ki, hazır olur, gözləyirik onun bişməsini. Bir az yumurtanın ıı, üzəri bəlkə yəndən sonra zövqə görə. Holland pendiri sürkəçdən keçirədə bilərsiz, keçirməyə də bilərsiz, ancaq mən Holland pendirini sevdiyim üçün hər zaman qalyan alplar hazırlayanda çalışıram ki, Holland pendirindən istifadə edim. Çox az, bir nəfərlik üçün nəzərdə tutulan qalyan altı olduğuna görə düşünürəm ki elə pendir də bizə çox az lazım olacaq. Elə pendir də burada yavaş-yavaş əriyəcək. Bu qədər artıq bizim hazırladığımız qalyan altı demək olar ki, bişdi qalır onu servis etməyimiz çox asanlıqla xunu tavadan çıxarırıq Bu da bizim 5 dəqiqəyə hazır olan italyan adlıq üçün smitimiz. Nuş olsun.